İrandakı bu ölkə prezident seçkilərində milli azıqların problemləri namizədlərin seçki kampaniyalarında heç vaxt olmadığı qədər geniş yer alıb. Milli azıq kartından bu qədər geniş istifadə olunmasının bir neçə səbəbi var. Əvvələ 8 prezidentiyyə namizədlərin 3-ü elə milli azıqların nümayəndəsidir. İslahçıların namizədi Mirhüseyn Musevi Azərbaycanlıdır, başqa bir islahçı namizədi Mehdi Kərrubi və mühafizəkar Möhsün Reza isə Lor. İkincisi də hətə İranın rəsmi statistikasına görə 65 milyonluq İran əhalisinin yarısına qədəri milli azıqlardır. Amma Amerikan Araşdırma İnstitutları və başqa müstəqil mənbələrin hesablamalarına görə təkcə İranda yaşayan azərbaycanlıların sayı 30 milyondan çoxdur. Yəni bu rəqəmlərə görə azərbaycanlılar İranda milli azıq deyil, hətta farslardan da çoxdurlar. Üçüncü məsələ isə ondan ibarətdir ki, sayca çox olsalar da İrandakı milli azıqların hüquqları yetərincə pozulub. Son illər isə azıqların hüquqları uğrunda mübarizə yetərincə genişlənib və bu yüzdən namizədlər də bu problemləri qulaq ardına vura bilmir. Əksinə, yetərincə fəal olan bu seçicilərin də səsini qazanmağa çalışır. İş o yerə çatıb ki, hətta fars olan indiki prezident Mahmud Əhmədinejad da ötən ay Təbrizə çıxış edəndə iddia eləmişdi ki, ən yaxşı və mükəmməl dillərdən biri olan Azərbaycan dilində səlis danışa bilir. Musevi və Kərrubi kimi islahçıların namizədlərinə gəldikdə isə onların sesi qabağı vədlərindən biri də məhz milli azıqların hüquqlarının təminatı ilə bağlıdır. Onlar söz verirlər ki, hakimiyyətə gələndən sonra milli azıqların öz doğma dillərində təhsil almaq hüququnu gerçəkləşdirəcəklər, milli azıqların dində kütlə informasiya vasitələrinin yayılmasına imkan verəcəklər və s. Baxmayaraq ki, prezidentiyyə namizədlərin indi verdiyi vədlər əslində çoxdan İran konstitusiyasında yer alıb. Ancaq reallıqda milli azıqların heç biri İran İslam Respublikasının konstitusiyasında yer alan bu haqlardan istifadə edə bilmir. Əksinə, bu haqlarını tələb edən azərbaycanlılar, kürdlər separatçı kimi damğalanır və zindanlara salınır. Parisdən İranla bağlı ekspert Azadə Keyan. Məktəblərdə dərslər hamısı fars dilində keçirilir, azıqlar isə tədris proqramlarına ana dillərində təhsil də salmaq istəyir. Onların başqa tələbləri də var, mədəni tələblər, inkişafla bağlı tələblər. Onlar hamıya bərabər hüquqlar verilməsini tələb edir. Farsların ölkədə hər kəsdən üstün olmasına qarşı çıxırlar. Bu tələblərin hamısı qanunudur, amma Əhmədinejadın hökuməti bu tələbləri milli təhlükəsizliyə hədə kimi görür və onları sıxışdırır. Və milli azıqlara qarşı belə münasibət bəzi hərəkətlərin daha da radikallaşmasına gətirib çıxarır. Kanadada yaşayan Azərbaycanlı siyasi məhbusları müdafiə birliyinin sədri Fatih Zamani isə deyib ki, İrandakı azərbaycanlıların həm sayılarının çoxluğuna, həm də ötən əsrdə 3 dəfə inqilaba cəhd elədikləri üçün digər milli azıqlardan daha çox sıxışdırırlar və asimilyasiya eləməyə çalışırlar. Xüsusən də 2006-cı ildə Təbrizdə və başqa şəhərlərdəki etirazlardan sonra onlara nəinki doğma dillərində təhsil almaq və ya müstəqil qəzet buraxmaq hüququ verilmir. Hətta uşaqlarına öz dillərində ad qoymağa da imkan vermirlər. Bunların uşaqlarının illər boyu doğum şəhadətnaməsi yoxdur, çünki o seçdiyi türk adına bunlara vermirlər şəhadətnamə. Ya məsələn görürsüz, bütün şəhərlərin, çoxlu şəhərlərin, çayların, dağların hər zadı farslaşdırırlar. Bir dənə baxta levelindən, ha gedəsiz universiti levelinə bir təh dənə də məktəbdə Azərbaycan dilində kitab yoxdur. İranşünas Məhsud Səfəri isə deyir ki, bəziləri belə təqdim etməyə çalışır ki, digər milli azıqlara nisbətən azərbaycanlıların İranda dövlət vəzifəsi tutması şansı daha çoxdur. Məsələn, elə indiki dini lider Ayətullah Əli Xamaneyi və ya islahçıların namizədi vaxtilə baş nazir olan Musevi kimi. Amma elə səfir özü də razılaşır ki, bu vəzifələrə gəlmək üçün onların öz milli kimliklərini unutması və ya arxa plan atması daha önəmli olub. Əslində isə İranın özündə rəy fərqlidir. Bir çox milli azıqlar arasında belə bir fikir geniş yayılıb ki, siyasi hakimiyyət bir qrup Farsın əlində cəmləşib və Farslar hakimiyyəti başqa etnik qruplarla bölüşmək fikrində deyil. İranın indiki prezidenti Mahmud Əhmədinejad Təbrizdə seçki önü təşviqat mitingində ən mükəmməl dillərdən biri olan Azərbaycan dilində danışdığını iddia eləsə də, adi çıxışlarında ana dili və s. tələbləri ölkənin bütövlüyünə qarşı yönəlməsindən danışır.